Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Mən təlimçi Əmraslanova Cəmalə. Bugün sizlə 6-cı sinifin 15-ci mövzusu olan elektrik enerjisinin ötürülməsi və istifadə yolları haqqında danışacağım. Elektrik enerjisi yanacaqdan və yüksəklikdən tökülən suyun enerjisini elektrik enerjisinə çevirən stansiyalarda istehsal olunur. Əlbəttə ki, bu elektrik stansiyalarından elektrik enerjisindən gündəlik həyatımızda, küçədə, evdə, müəssisələrdə onların işıqlandırılmasında geniş istifadə olunur. Və o həyatımızın əlbəttə ki, böyük bir hissəsini təşkil edir. Elektrik enerjisi yanacaqdan və su mənbələrinə yaxın olan yerlərdə hasil olunur. Bəs elektrik enerjisi necə ötürülür? Elektrik enerjisi böyük məsafələrə ötürülən zaman elektrik itkisi baş verir. Yəni, cəryanın elektrik ötürücüsü olan naqillərlə axdıqda onlar qızmağa başlayır. Fizika fənnində tədrisi zamanı tanış olacağımız Joule qanununa əsasən naqillərin qızmasına sərf olunan enerji xəttlərin müqavimətindən asılıdır. Naqil xətti uzun olan zaman enerjinin ötürülməsi iqtisadi cəhətdən sərfəli olmur. İtkilər azaltmaqdan ötürü də mütləq şəkildə naqillərin ən kəsiyinin sahəsini artırmaq olar. Müqavimətdə bu zaman 100 dəfə azaldan zaman kütləni 100 dəfə çoxaltmaq lazımdır. Əlvan metalın belə işləməsinə yol vermək olmaz. Bunun üçün xətlərdə enerji itkisinin səviyyəsini başqa yolla, xəttdə cəryan şiddətini azaltmaqla aşağı salınır. Məsələn, cəryanı 100 dəfə azaldan zaman naqillərdən ayrılan istilik 100 dəfə azalır. Yəni, naqillərin 100 dəfə ağırlaşdırılması zamanı əldə edilən nəticə belə deyim də olur. Bunun üçün də İri elektrik stansiyalarında yüksəldici transformatorlar qoyulur. Elektrik enerjisi istifadəçi zavodlar, fabriklər, evlər bunlara çatmamışdan öncə onların gərginliyini azaldıcı transformatorda tənzimləyirlər. Transformator xəttdə gərginliyi neçə dəfə artırırsa, cəryan şiddətini də o qədər azaldır. Bu zaman itki çox olmur. Və hansı ki, istifadəçilərin o qoşulduğu ümumi elektrik şəbəkəsi olur ki, bu elektrik sistemi adlanır. Elektrik sistemi istifadəçilərə insanların harda yerləşməsindən asılı olmayaraq fasiləsiz şəkildə verilməsi təmin edir. Elektrik enerjisinin əsas istifadəçisi sənayedir, payına 70% düşür. Həmçinin nəqliyyat elektrik enerjisinin iri istifadəçilərindən biridir. Eyni zamanda dəmir yol xətlərinin böyük hissəsi dartı qüvvəsi hesabına işləyir. Bütün iri və xırda yaşayış məskənləri, istehsalat və məişət tələbatları üçün elektrik enerjisini elektrik stansiyalarından alırlar. Evlərin işıqlandırılmasında, məişətdə elektrik cihazlarından istifadə zamanı əlbəttə ki, enerji israf edilir. Və istifadə etdiyimiz enerjinin böyük hissəsi hazırda mexaniki enerjiyə çevrilə bilir. Sənayedə də istifadə edilir, hansı ki, elektrik mühərriklərinin hərəkətə gətirilməsində. Onlar olduqca rahat və yığcamdır, ona görə də istehsalın avtomatlaşdırılmasına imkan yaradır. Sənayedə sərf olunan elektrik enerjisinin 1/3 hissəsi texnoloji məqsədlər üçün istifadə edilir ki, bu məqsədlər elektrik qaynağı, metalların elektriklə qızdırılması və əridilməsi, elektroliz və s. də istifadə edilir. Və elektrik sistemində adi bir qəza olarsa, əlbəttə ki, böyük bir şəhərin qaranlığa çevrilməsinə səbəb olmuş olacaqdır. Həmçinin elektrik enerjisindən məişətdə, kənd təsərrüfatında geniş istifadə edilir. Məişətdə əlbəttə ki, hər gün özümüz evdə istifadə etdiyimiz, yəni belə deyim də, ütü, televizor, tost soran, çaydan, yəni hər bir şey elektrikin hesabına yaranır, hansı ki, istiliyə, səsə, görüntüyə çevrilərək bizi təmin edir.
Kənd təsərrüfatında isə hansı ki heyvan və quş yetişdirilən fermaların qızdırılmasıdır. Məişət və köməkçi otaqlarda mikroiqlimin yaradılmasıdır. Heyvandarlıq, bitkiçilik, təmir imalatxanası, qaraj. Burada suyun qızdırılması, buxarlanması, otun və digər bitkilərin qurudulmasında, ambarlarda və kənd təsərrüfatı məhsullarının emalında temperatur rejiminin saxlanılmasında istifadə edilir. Həmçinin tərəvəz bitkilərinin iştillərinin yetişdirilməsi zamanı istixanaların qızdırılmasında və deməli bizə məlum olan müxtəlif enerji növlərinin arasında elektrik enerjisi xüsusi yer tutur. Elektrik enerjisinin ən yaxşı xüsusiyyəti asanlıqla başqa bir enerjiyə çevrilə bilməsidir və elektrik enerjisini sənayedə, kənd təsərrüfatında, nəqliyyatda, məişətdə geniş istifadəsi adlanır elektrikləşdirmə. Asan, sadə mövzulardan biridir. Diqqətlə qulaq asın, uğurlar hər kəsə. Kimlər miq və sertifikasiya dərslərimizdən yararlanıb ixtisas üzrə yüksək nəticə əldə etmək istəyirsə, şərh bölməsində qeyd edər. Və dostlar, abunə olub, şərh bildirməyi və bəyənməyi unutmayın.